29 dekabr 2021-ci il tarixində Gədəbəy rayonunun Parakənd kəndində şəhid Seymur Allahverdiyevin anım günü keçirildi. Şəhidin təhsil aldığı Parakənd kənd tam orta məktəbində Azərbaycan vətən müharibəsi şəhidlərinin xatirəsi bir dəqiqəlik sükutla yad edildikdən sonra şagirdlərin ifasında Azərbaycanın dövlət himni səsləndirildi. Anım mərasimini açıq elan edən məktəbin direktoru Vüsal Əmiraslanov 44 günlük zəfər tariximizdən qürurla söz açdı. Bu tarixi bizə yaşadan Ali Baş komandarımızı, Müzəffər Azərbaycan ordusunu təbrik etdi. Məktəbin mavini Namiq Bağırov, Parakənd şəhidlərinin, Seymur Allahverdiyevin, Elfaq Nağıyevin və Röyan Hüseynovun timsalında bütün şəhidlərimizin şərəfli ömür yolunun məktəblərə örnək olmasını arzu etdi. Hamımıza məlum olduğu kimi, Müzəffər Ali Baş komandanımız Cənab İlham Əliyevin rəhbərliyi altında 44 günlük mənfur düşmənə qarşı aparılan mübarizədə ordumuz, qəhrəman ordumuz düşmən üzərində qələbə çalmışdır. Sözsüz ki, bu qələbə itkisiz olmamışdır. Bu qələbədə ordumuz itki vermiş, şəhidlərimiz olmuş, qazilərimiz olmuşdur. Bizim kəndimizdən də döyüşdə iştirak edən 3 hərbiçimiz şəhid olmuşdur. Hüseynov Rayan Sübhanoğlu, Nağıyev İlfaq Azadoğlu, Allahverdiyev Seymur Qəriboğlu. Bugün həmin şəhidlərdən biri Allahverdiyev Seymur Qəriboğlunun il mərasimidir. Allahverdiyev Seymur Qəriboğlu özü ixtisasca həkim idi. Lakin Allahverdiyev Seymur Qəriboğlu öz həkimlik peşəsini yox, düşmənə qarşı döyüşmək üçün hərbiçi peşəsini seçmişdir. Və bu yolda da öz məqsədinə nail olmuş, sözsüz ki, qələbə itkisiz olmur, qələbə qurbansız olmur. Seymur, o bir digər adlarını çəkdiyimiz şəhidlərimiz kimi döyüşdə qəhrəmancasına şəhid olmuşdur. Allahverdiyev Seymur Qəriboğlu bu məktəbin yetirməsidir. Ümumiyyətlə, hər üç şəhidimiz bu məktəbin yetirməsidir. Amma onu demək olar ki, şəhidlər məktəbdə yetişmir. Şəhidlər ailədə yetişmir. Şəhidlər doğulanda, anadan olanda şəhid kimi doğulur. Onlar şəhidlik zirvəsinə yüksəlirlər. Allah şəhidlərimizə rəhmət eləsin. Ruhları şad olsun, qəbirləri nurla dolsun. Bu kənddə şəhidimizə, müharibə veteranlarımıza, qazilərimizə olan dəyəri mən keçən dəfəki çəkilişlərimizdə görmüşəm. Hazırlayandan sonra verilişi inanın ki, sonra bir daha paylaşdım ki, mən bu kəndin cəmatı qarşısına baş əyirəm, yəqin ki, hamınız baxıbsınız. Çox sağ olun, başınız uca olsun, üzünüz ağ olsun. Necə ki, sizin başımızı uca eləyən, üzümüzü ağ eləyən oğullarınız var. Bizim Seymurumuz var, Elfaqımız var, Röyanımız var. Yeriniz cənnət olsun. Mən bilirəm ki, onların ruhu bugün şaddır. Çünki onların qəlbində daim yaşadacaq bu cür gələcək nəsillər böyüyür bu kənddə. Nəinki bu kənddə, bütün Azərbaycanımızda. Mən bir daha kəndin əhalisinə öz minnətdarlığımı bildirirəm. Və bunu deməyə özümə borc bilirəm ki, mənim bu Gədəbəy bölgəsi, ümumiyyətlə gəlişimdə ən böyük səbəbkar olan Gədəbəy oğullarından ibarət Miskinli qrupunun oğulları, Biz Fond qrupunun oğulları, onların təşkilatçılığından biz gəldik şəhid qazi evlərində bir-bir olduq. Hamısını çəkdik, minnətdaram Real televiziyasına öz ekranlarında verdi bizim çəkilişləri. Məktəbdə düzənlənən mərasim şagirdlərin ifasında vətən müharibəsi qəhrəmanlarına həsr edilmiş şeirlərlə başa çatdı. Seymur, nə tez keçdi həftələr, aylar, bir ildir ananın gözü qan ağlar, balalarım baxar getdiyin yola, bir ildir atanın üzü qan ağlar, qayıtmır həmdəmi gedib sirdaşı, çəkilmir qurumur gözünün yaşı, ömür yoldaşının ağarıb başı, bir ildir söhbəti sözü qan ağlar, qəlbində arzular var iri sənin, indi məzarında güllər bitənin, azad etdiyiniz ana vətənin, bir ildir çəməni düzü qan ağlar.
Gedən zamanlara aləm sızlayır. Hər gün qalxıb əşən aləm sızlayır. İnan ki, əlimdə qələm sızlayır. Bir ildir Asimin özü qanaqlar. Şəhidlər ölməz, vətən bölünməz. Allah bütün şəhidlərimizə rəhmət etsin. Bütün şəhid anıları qarşısına baş əyirik. Qarabağ! Anım gününün ikinci hissəsində Parakənd əhalisi, Gədəbəy rayon və ətraf rayonlardan gələn şəhid ailələri, qazilər, şəhidin döyüş yoldaşları Parakənd Şəhidlər Xiyabanını ziyarət edərək şəhidlərimizin məzarı önünə tərçiçəklər, əkililər düzdülər.
Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil Alemin. Errahmanirrahim. Maliki yevmiddin. İyyake nebudu ve iyyake nestaîn. İhdinas sıratal müstakîm. Sıratal lezîne en'amte aleyhim gayril mağzûbi aleyhim veledzâlin. Bismillahirrahmanirrahim. Kul huvallahu ehad. Allahu semed. Lem yelid ve lem yulad ve lem yekun lehu kufuven ehad. Allahümme salli ala Muhammedin ve âli Muhammed. Allah rahmet eylesin. Allah cennet olsun. Ruhu şad olsun. Bizim ziyaret yerimizdir həmişə, şəhidlərimizin ailəsi və özləri də bizim üçün əzizdir. Yenə onu təkrarlamağa ehtiyac yoxdur. Məkanları cənnət olsun. Mərasim Seymur Allahverdiyevin doğulduğu ocaqda davam etdirildi. İştirakçılar, şəhid ataları, Qədəbəy rayon rəhbərliyi, ziyalılar, kənd ağsaqqalları şəhidin xatirəsini bir daha yad edərək bugünkü günün qürur, şərəf günü olduğunu qeyd etdilər. İl dönümündə iştirak edirik. Təbii ki, bugünkü il dönümü başqa il dönümlərin insanların o il dönümündən tamamilə fərqli bir il dönümüdür. Buna görə ki, şəhidlər bizim üçün xatirəsi həmişə əzizdir və onları yad etmək və qəlbimizdə yaşatmaq bizim borcumuzdur və eyni zamanda gələcək nəslin borcudur. Mən görürəm, bütün şəhid anələri hər bir burada iştirak edir. Mən bir daha onu qeyd edirəm, yenə. Bu il dönümü tamamilə başqa bir il dönümü. Yəni, şəhid bizim üçün, dövlətimiz üçün, xalqımız üçün, torpağımız üçün canını fəda vermiş bir insanlardır. Və hər birimiz bir xalq olaraq və bir insan olaraq onları yad etmək, onların xatirəsini əziz tutmaq bizim mənəvi borcumuzdur. Biz də bugün oturaq ona görə toplaşmışız. Sağ olun, canım, sağ olun. Əziz Parakənd cəmaatı, əziz Azərbaycan xalqı, bilək ki, bugünkü gündə Seymur balamızın il dönümüdür. Uzaqdan, yaxından, hər gələnlərinizin hamınıza xoş gəldiniz deyirik, əziyyət çəkibsiniz. Bu 44 günlük müharibədə Azərbaycanın qəhrəman oğulları, torpağımızın azad olması uğrunda canlarından, qanlarından keçdilər. Allah Seymur balamıza da, bütün şəhidlərimiz başda olmaqla Seymur balamıza da Allah rəhmət eləsin. Yeri cənnətlik olsun. Seymur balamız kimi qəhrəman oğulların sayəsində bugünkü gündə körpə balalarımız, məktəb uşaqlarımız, analarımız, bacılarımız alnı açıq, üzü ağ, azadlıq nəfəs alıb azad dünyada gəzirik. Bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Allah devletimizi var eləsin. Allah prezidentimizi var eləsin. Biz bir dəmir yumruq kimi prezidentimizin arxasında hazırıq. Yaşlı olduğumuza baxmayaraq, biz yenə torpağımızı, yenə vətənimizi, yenə xalqımızı, analarımızı, bacılarımızı qorumağa hazırıq. Baxmayaraq ki, evladımızı vermişik. Allah xalqımızı var eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Seymur mənim oğlumla bir yerdə olub. Bir döyüşçü olub. Əzəl bir gündən bir yerdə işləyiblər. Belə bir qardaş kimi. Gəlirdi pastayan evə, qardaş kimi deyirdi mənim belə qardaşlarım var, belə baxma kənatda deyirdi mən təkəm, mən tək deyiləm, mənim qardaşlarım çoxdur. Biz orada da birik. Xalqımız da birdir, millətimiz də birdir. Devletimiz de birdir. Allah devletimizi var eylesin. Allah sizleri var eylesin. Allah sizlere kömək olsun. Ki bizi yadın çıxar. Hürmetli toplantı iştirakçıları, hürmetli şehit ataları, bugün tabii ki Azerbaycanımızın, torpağımızın suverenliği ve azadlığı uğrunda neçə şehitler sırasında bugün Seymur Allahverdiyev qərib oğlunun xatirəsinin il dönümünə toplaşmışıq. Ölüm şəhadətinin, ölümün
ucalığında dayanan, şahadete kavuşan Seymur'un anım günüdür. İlk önce şehidimiz olan Seymur'un katiresini bir dakikalık sükutla yad edelim. Allah rahmet eylesin. Rayon rəhbərliyi, hüquq mühafizə orqanları, dövlətimizin başçısının, Ali Başkomandanımızın tapşırığı və tövsiyələrinə uyğun olaraq qazilərə, şəhid ailələrinə, eyni zamanda vətən müharibəsində, ikinci savaşda hansı vətəndaşın, əsgərimizin, zabitimizin adı ilə bağlı çəkdiyi döyüş yolla əlaqədar dövlət tərəfindən göstərilən qayğının hər zaman biz şahid oluruq. Bu gün də belədir ki, Seymur'un il dönümü ilə şəhadətə qovuşmasının il dönümü ilə bağlı rayonumuzun rəhbərliyi, idarə müəssisə rəhbərləri hər biri bu anım gününə gəliblər. O cümlədən hər zaman şəhid ailələrinə, şəhidlərə, onların apardığı döyüş yoluna, rəşadətli ömür yoluna qayğı və diqqəti ilə hər zaman bu səpkidə əməli işlərini görən yazarımız olan, dəyərli şairəmiz olan İradə Aytel xanım da bugün anım tədbirimizdə iştirak edir, təşrif buyurub. Bu baxımdan kəndimiz adından, şəhid ailəsi adından, şəhidlərin ailələri adından bu qayğı diqqət üçün sizə biz təşəkkürümüzü bildiririk. Təbii ki, Seymur'un bu ildönümü ilə əlaqədar hörmətli ziyalılar, müəllimlər, şagirdlər, neçə-neçə söz deyənlər şəhidin xatirəsinə və şəhidlərimizin xatirəsinə təbii ki, sözləri var, şeirləri var, deyimləri var. Gəlmiş olan, bax burada olan yoldaşların, dostların hər birini biz məqam verəcəyik, imkan verəcəyik ki, sözünü desin. Və kəndimiz rayon miqyasında çox qürurla adını çəkmək çəkə bilərik ki, ikinci kənd olaraq Vətən Savaşında 3 şəhid qurban verib. Ömürlərini həqiqətən vətənimizə, torpağımıza, onun azadlığına qurban verən Elfaq kimi şəhidimizin, Röyan kimi şəhidimizin, Seymur kimi şəhidimizin, mənə elə gəlir, yaşadığı ömrü bizim kəndimizin, rayonumuzun, eləcə də Azərbaycanımızın hər bir vətəndaşına
gurur verir. Hakikaten. Biz şehitlerimize cemi rahmet diliyoruz. Kabirlerin nurla dolsun, nurlu olsun, rahat uyusun. Çünkü şehadete kavuşan bizim şehitlerimiz ölümün fevkine uzalmakla hakikaten nese nese üreylerde yeri var. Recep Melmemen bir icra numayendesi kimi sağ ol deyirəm ki, ümumiyyətlə edilmiş tövsif ve tedbirlerdə her zaman özünün təşəbbüskarlığı ilə bir icra numayendesi kimi, bir vətəndaş olarak qayğısı ilə, diqqəti ilə her zaman fəallığını biz hiss eləmişik. Şəhidlərimizə Allah rəhmət eləsin. Vətənimizin başı sağ olsun. Şehitlerimizin atalarına, valideynlerine, aziz ve doğmalarına, bütün gelmişler adından biz sabır dileyirik. Azerbaycanımız bütöv olsun, torpağımız azad olsun. Qarabağ təkcə coğrafi məkan olarak bizi narahat her zaman eləyib. Yox, Qarabağın işgal altında olması heysiyyatımıza toxunurdu, ləyaqətimizə toxunulurdu. Mekanından asılı olmayarak harda olur olsun bir vatandaş olarak kıskançlığımız var idi. Ancak bugün Ali Başkomandanımızın, xalqımızın həmrəyliyi sayesində, əməkdaşlığı sayesində, həmrəyliyi sayesində, igid əsgər və zabitlərimizin şücaəti sayesində, şəhid balalarımızın sayesində bugün her bir Azərbaycan vatandaşı başı uca gəzir. Vatan başın sağ olsun. Yaxşı deyirlər ki, deyir, torpaq, su torpağa qarışanda palçıq olur. Qan torpağa qarışanda vətən olur. Vətən başın sağ olsun. Seymur Allahverdiyevin məktəbli qızı Asudə çıxış edərək atasının xatirəsini əziz tutan hər bir kəsə dərin təşəkkürünü bildirdi. Hoş gəlibsiniz. Öz təşəkkürümü bildirirəm ki, bugün burada iştirak edirsiniz. Allah bütün şəhidlərə rəhmət eləsin. Şəhidlər ölmür, onlar daim bizim qəlbimizdə yaşayırlar. Bugün mənim atamın şəhadətə ucaldığı gündür. O artıq bir ildir ki, bizim yanımızda yoxdur. O cənnətdən bizi izləyir. Onun ruhu şaddır ki, müzəffər ordumuz torpaqları işğaldan azad edərək şəhidlərin qanını yerdə qoymadı. Allah bütün şəhidlərə rəhmət eləsin. Bütün şəhid analarına, atalarına, bacılarına, qardaşlarına, yoldaşlarına, uşaqlarına buradan səslənirəm ki, siz hər zaman başınızı dik tutun. Siz daim fəxr edin ki, sizin elə bir yaxınınız var. Allah bütün şəhidlərə rəhmət eləsin. Mən Seymurun balası atamla fəxr edirəm. Mən atamla fəxr edirəm. Qurur duyuram ki, mənim elə atam var. Bizim şəhidlərin, valideynlərinin yanında, qazilərin yanında söz deməyə haqqımız yoxdur. Çünki onların övladları, qazilərimiz, döyüşçülərimiz öz sözünü elə deyiblər ki, onlardan sonra söz demək çox çətindir. Bu el bizim elimizdir, bura bizim obamızdır. Buradakı övladlarla mən həmişə fəxr etmişəm, indi də fəxr edirəm. Biz dövlət işçisi olsaq da, rəsmi işçi olsaq da, sıradan vətəndaş olsaq da, bizim ziyarətgah yerimiz onların ailələri olmalıdır. Qazilərimiz, döyüşçülərimizin ailələri olmalıdır və biz bunu etmək borcumuzdur. Biz bunların yanında olduqca özümüzü xoşbəxt hiss edirik. Onların arasında olduqca cənnətə getmiş sayırıq özümüzü. Onların anasının, atasının əllərindən öpürəm. Hər zamanda qayğılanda olacaq. Allah şəhidlərimizə rəhmət eləsin. Biz xoşbəxtik ki, belə övladlarımız var. Yəni, Türk milləti olaraq öz dəsti xəttlərini onlar yazdılar və bir daha da o qəhrəmanlıqlarla həmişə fəxr edəcək. Çox sağ olun sizlə. Mənim oğlum və həqiqətən Allahdır qərb oğlu. İkisi də eyni hərbisədə xidmət ediblər, nur döyüşlərində qəhrəmancasına. 11 post olaraq şəhid olmuşlar. Mən bugün bu toplantı həqiqətən bir valideyn qərb kişinin adından gözəl təşkilat yaratdığınıza görə bütün kənd ağsaqqallara, müəllimlərə, tabir müəllimə, məşğul edirəsə mən hər yerdə görürəm, gəlirəm, buyururam. Bütün insanlara öz təşəkkürümü bildirirəm.
Həqiqətən də o demək deyil ki, mənim oğlum qərb işin oğlu şəhid olur. Bütün balalar bizim balalardır. Kimisə balasını istəmərik. Bizim ant yerimiz şəhidlərin anım yeri olmalıdır. Bizim toylarımız da, xeyir işlərimiz də oradan başlamar. Onlardan halallıq istəməliyik ki, qoy onlar bizə halallıq versin. Biz şəhidə halallıq verə bilmərik. Ona görə ki, bizim vətəni, torpağı, onlar qanları bahasına 3000 şəhidimiz, qazilərimiz, hərbçilərimiz, yaxşı Azərbaycan xalqını birləşdirərək, Azali başqamandanımız, bütün bu işləri görərək bizim hamımızı xalqını bütün dünyada yaşayan Azərbaycana qurur mərkəzinə çevirdi. Hamı baş uca gəzə bildi. Heç bir dövlətin də belə alçaq, şərəfsiz düşməni yoxdur. Müharibə bir dəfə olar, müharibə iki dəfə olar, müharibə 300 ildən başlayıb. Bu zəfər yürüşündə bütün əziyyətçilərin xalqıma, bütün gədəbə cəhamatına, yaxşı insanlarınıza, təşkilatınıza öz təşəkkürümü bildirim. O demək deyil ki, kimsə məsələn qərib kişiyənə sevir. Qərib kişiyənə istəmir, sadəcə ona dayaq, təsəlli lazımdır. Toxunmaq lazımdır. Hələ əhvalını öyrənmək lazımdır. O gələcək balaları dövlət öz yardım nedir, o dövlət təşkilat özü gələcəkdə olan hər bir şeyini fikirləşir. Çox sağ olun. Bütün şəhid qardaşlara da, bütün Azərbaycanın hər bir yerində olan şəhid atalarına da Allahdan səbir diləyirəm. Mən ayrımaram, bura falan ki yerdir, bura falan yeri bütün şəhid ailələrinə, qazilərimizə Allahdan arz eləyirəm ki, onlara öz sağlamına qovuşsunlar. Çox sağ olun, minnətlərim mənim. Ey könül, fürsəti bada vermə, gəl. Gün keçir, ay ötür il yaman gedir. Yarat bu dünyada illər söyləsin, dünyadan nə gözəl bir insan gedir. Sənin qeyrətinlə ucalır vətən, canı bu torpağa fəda şəhidim. Cənnəti qazanma sər yoldan ötən, bu ad qismət olmaz ya da şəhidim. Anan fəryad edir, dik tutur başın, atan ürəyinə tökür göz yaşın. Düşmənə sipərdi, torpağın daşın, ömrü verməmsən bada şəhidim. Döyüş müharibə yurt sınağımız, silinməz sinədən göynər dağımız. Azad olunub Qarabağımız, ruhuna çatacaq sədə şəhidim. Şəhidlər ölməz, vətən bölünməz. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Bütün şəhid ananın qarşısına baş əyirəm. Sizin şəhid adınıza, sanınıza qurban olum. Son vətən, son nəfəsinizdə vətən deyən anınıza qurban olum. Yağlardan qisas alan, düşmənin canına od salan, o şəhidliyə calan adınıza qurban olum. Adı hörmətlə çəkilən, şanlı bayrağa bükülən, qeyrət yolunda tökülən qanınıza qurban olum. Şəhidlər ölməz, vətən bölünməz. Allah bütün şəhidlərimizə rəhmət etsin, qazilərimizə şəfa, əsgərlərimizə can sağlığı versin. Qarabağ Azərbaycandır. Döyüş başlayarkən vətən çağırdı, hava qara buludlu, yağış yağırdı, ailənlə vidalaşıb getmək ağırdı, getdi vətən uğrunda igid şəhidlər. Geri çönüb baxanda atamı gördüm, arxamca su atan anamı gördüm, yatarkən yuxuda balamı gördüm, görmədiyi balasın igid şəhidlər. Düşməni məhv edib torpaq alanlar, aldığı torpaqda canın qoyanlar, günlərlə pusquda susuz qalanlar, yararaq pusqunu məhv etdi şəhidlər. Torpaq həsrətindən çoxu qocaldı, düşməni məhv edib Qarabağ aldı, şəhidlik zirvəsinə onlar ucaldı, ucaldı zirvəyə git şəhidlər. Şəhidlər ölməz, vətən bölünməz. Allah bütün şəhidlərimizə rəhmət etsin, qazilərimizə şəfa, əsgərlərimizə can sağlığı versin. Bütün şəhid anaların əllərindən öpür və qarşılarında baş əyirəm. Asta basın o torpağa, orada şəhid nəfəsi var. Qan qaçmış o palçıqda, sönmüş şəhid həvəsi var. Qurban olum yavaş gəzin, o dağlarda, o daşlarda. Qara şallı bir ananın, dağlar boyda yarası var. Qurban olum ana torpaq, bəh qucaqla sən balanı. Güllə dəymiş şəhidimi, evdə körpə balası var. Bütün olmuş vətənimin, yarsız qalmış gəlini var. Gecə yarısı yuxusunda, ata deyən körpəsi var. Asta deyin, asta yürün, yavaş çağın sinyalları. Bir ananın, bir atanın, bana deyən ailəsi var. Bütün şətanın qayısında baş əyirəm.
Allah sevilən mərəhlət rəhmət eləsin. Olduğu üçün mən onunla fəxr edirəm. Allahverdiyev Seymur Qəriboğlu 25 may 1985-ci ildə Gədəbəy rayonu Parakənd kəndində anadan olub. 1991-2000-ci illərdə orta təhsilə yiyələnib. 2000-2003-cü illərdə Gəncə Şəhər Tibb Kollecində təhsil alıb. 2003-cü ildə hərbi xidmətə yollanaraq kiçik çavuş hərbi rütbəsinə yüksəlib. 2016-cı ildə ən sayılı hərbi hissədə tibb işçisi kimi fəaliyyətə başlayıb. Eyni zamanda mod atıcı manqa komandiri ixtisasını bitirərək manqa komandiri təyin olunub. Dəfələrlə fəxri fərman və təşəkkürnamələrlə təltiflənib. Tovuz və 2-ci Qarabağ döyüşlərində qəhrəmanlıqları ilə seçilib. Bir neçə strateji yüksəklilərin azad olunmasında fəal iştirak edib. Müharibənin ilk günlərində şəhidlik zirvəsinə yüksəlib. 29 dekabr 2020-ci ildə doğulduğu kənddə dəfn olunub. Seymur Allahverdiyev ölümündən sonra Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin sərəncamı ilə vətən uğrunda Kəlbəcərin azad olunmasına görə medallarına layiq görülüb. Bu gün artıq bir ildir ki, atam aramızda yoxdur. O, şəhidlik zirvəsinə uzaldı. 27 sentyabr Murov döyüşlərinə qatıldı və elə müharibənin ilk günlərində şəhidlik zirvəsinə uzaldı. Bir neçə aydan sonra tapıldı və dəfn olundu. Artıq dəfnindən bir il ötür. Mən çox şadam ki, atamın qisası yerdə qalmadı. Müzəffər ordumuz atamın qanını yerdə qoymadı. Torpaqları işğaldan azad edərək bütün şəhidlərin qisasını aldı. Mən əminəm ki, bütün şəhidlər şaddır. Bizə baxır, onlar qürur duyurlar. Mən özümə və atama söz verirəm ki, sonsuza qədər, son nəfəsimə qədər ona adını uzaq tutacam. Onun həmişə başını diş tutacam. Və mən fəxr edirəm ki, onun kimi bir atam var. Onunla qürur duyuram. Biz hal-hazırda Gədəbəy rayonunun Parakənd kəndindəyik. Bu kənd Azərbaycan vətən müharibəsinə onlarla oğul döyüşə yola saldı, ancaq bu oğullardan üçü geri dönmədi. Onların geriyə qürurlu, müqəddəs adları döndü, şəhid adları. Seymur Allahverdiyev, Röyan Hüseynov, Elfaq Nağıyev bu kəndin qəhrəman igid oğullarıdır. Hal-hazırda biz kəndin girişindəyik və kənd əhalisi qəhrəmanlarımızın xatirəsinə bu gördüyünüz gözəl tablo ucaldılıb və qarşıda şəhidlərimizin xatirəsinə həsr olunmuş Ehsan bulağı var. Mən bir daha şəhid anaları qarşısında baş əyirəm. Şəhidlərimizin ruhu şad olsun, yerləri cənnət olsun. Qazilərimizə Allah can sağlığı versin və Parakənd əhalisi sizin şəhidlərimizə verdiyiniz dəyər üçün mən bir daha sizə minnətdaram. Gördüyünüz bu bulağı kənd əhalisi özləri burada ucaldıb şəhidlərimizin xatirəsinə ehtiram əlamət olaraq. Allah şəhidlərimizə rəhmət eləsin. Amin, Allah rəhmət eləsin. Allah kömək olsun, sizə də Allah kömək olsun, sağ olun. Siz sağ olun, mən Parakənd əhalisinə bu Ehsan bulağını ucaldanlara bir daha öz minnətdarlığımı bildirirəm və bir daha özümə borc bilirəm ki, bu müqəddəs şəhidlərimizin adını çəkim. Reyhanımız, Elfaqımız, Seymurumuz. Yeriniz cənnət olsun, ruhunuz şad olsun və yaşasın o oğulları ki, sizi daim yaşadılar. Allah Taala bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı, əskərlərimizə uzun ömür can sağlığı arzulayır. Başda prezidentimiz cənab İlham Əliyev olmaqla. Allah onun ömrünə uzun ömür can sağlığı versin. Biz də bax bu şəhid bulağını ehsan üçün bu şəhidlərimizi ehsanla çəkdirmişik. Şəhidlərimizin ruhu şad olsun. Sizə çox sağ olun üçün bugünkü günü. Seymurun il dönümüdür, şəhid Seymur balamızın il dönümünün münasibəti ilə yad edirsiniz. Allah sizin canınıza can sağlığı versin. Sizə uzun ömür can sağlığı arz edirəm. Ehsanında olsun. Mən də bu kəndin sakiniyəm. Mən onu demək istəyirəm ki, Ali Başkomandanımız İlham Əliyev cənablarının can sağlığı, şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə Allah kömək olsun, cəm şəhidlərimizə Allah rəhmət eləsin, onu demək istəyirdim. Sizlər də çox sağ olun ki, bugünkü günü bizim şəhidlərimizi yad edirsiniz.